İlham Əliyevin göstərişi ilə bir neçə aydır ki, bütün televiziyalar, mətbuat orqanları Fransa əleyhinə danışır, Fransanı itham edirlər, Fransanı xərtədən silmək Macrona qarşı Qafqaz inqilabı ideyalarından dəm vururlar, Fransanı opşum Azərbaycana necə deyim, Azərbaycan Əzraili adlandırıblar, Fransanı Macron. Deməli, hətta şəxsən İlham Əliyev Macronu hədələməkdən belə çəkinməmişdir. Onu ermənilərə kömək etməkdə ittiham etmişdir. Nə oldu bəs İlham Əliyevə? Bəs indi niyə İlham Əliyev, niyə xalqı aldadırmış İlham Əliyev götünü topala verən? Necə oldu bəs İlham Əliyev düşmən adlandırdığı Fransadan 2 milyard 400 milyon dollarlıq deməli Fransadan Fransa yedizdirir, oradan təyyarə alır. 6 ədəd, şey, neçə ədəd, 12 ədəd Airbus təyyarəsi alır. Özə baxın ha, Airbus qaçmaq ehtiyac olan təyyarə. Niyə hərbi təyyarə almır? Ha, hərbi təyyarəni ölkədən çıxartmaq olmur axı. Baxın. Əziz xalqım, unutmayın ki, Heydər Əliyev surətin əli ilə dövlət çevrilişi, narkotik çevrilişi eləyəndən sonra ilk səfərini Fransaya etmişdir. Fransa Əliyev ailəsi ilk Heydər Əliyev də hakimiyyətə gələndə birinci səfərini Fransaya etmişdir. Əliyev ailəsinin Fransada 17 milyard dollarlıq əmlakları var. Dəyərli həmvətənlərim. Deməli, sadə geri zəkalı insan fikirləşməklə ki, İlham Əliyev təyyarə alır, ha, bu hara gedəcək? Ha, nə danışsan? Qaçmaq üçün alırdı. O 2 milyard neçə yüz milyonluq niyə Azərbaycana sərmayə qoymur? Ha? Deyirlər Qarabağda 5 milyon manatlıq, 5 milyard manatlıq yol çəkilib, ha? Yalancının atasına lənət ki, heç orada 500 milyonluq yol çəkilməyib. Yalancının atasına lənət. Heç yolu çəkənlərə pulu verməmişsiniz siz. Fikir verin, 500 milyon dollarlıq ya manatlıq yol çəkilib deyir İlham Əliyev. Amma onu 5 milyard büdcədən pul silir, 5 milyarddan artıq. Düzdürmü? Xalqa göstər yol çəkilir. Birinci yol çəkilir, sən qalası olsan orada əyyaşlıq eləyəsən deyə. İkinci o yol çəkilib deyir, Rus qoşunları Qarabağa birbaşa Xudat kömrü məntəqəsindən yaxşı keçsinlər deyə. Yol çəkilib, lazım olsa Rus qoşunları Bakıya girsinlər, o rahat gəlsinlər deyə. Yol çəkilib, Ərəb şeyxlərinə kakalyasan, o gözəl yerləri satasan deyə. Onlar da artıq işin içisini bildilər, almırlar. Yəni, artıq mən Ərəb şeyxlərinə bugün xəbər göndərəcəm, Ərəb şeyxləri deyək. Orada bu işlə məşğul olanlar deyək. Əvvəl bu şeyxlərin ətrafında olan bir adam olubdu. Onlarla, onunla əlaqəli şəkildə İlham Əliyevindən ayırmağa çalışacağım bunları.